bədiyən mənim yoldaşım Quliyeva Bəstinin adına şəhərin mərkəzində yer olmadığı halda dövlət büdcəsindən ayrılmış pul vəsaitinlə tikilmiş yerlərin ikisini mənim yoldaşım Quliyeva Bəstin əsib qızının adına güya yerlər olub, onun əvəzinə yerlər verilib. Hansı ki onun birini 7 minə satıblar, birini 10 minə satıblar. Kanalımıza müraciət edən Gedəbəy rayon sakini Zaur Quliyev bildirir ki, Gedəbəy rayon icra hakimiyyəti başçısı və Yeni Azərbaycan Partiyasının Gedəbəy rayon şöbəsinin sədri Rüstəm Nağıyev vəzifəsindən sui-istifadə edərək 2018-ci ildə dövlətə məxsus olan torpaq sahəsini ona 16 min manat müqabilində satıb. Əlavə edir ki, o 2019-cu ildə vəziyyətdən xəbər tutub və daha sonra məsələ ilə bağlı korrupsiya idarəsinə şikayət edib. Mənim şikayətim çox hörmətli prezidentimiz İlham Heydəroğlu Əliyevədir. Yeni Azərbaycan Partiyası bizim müqəddəs partiyamızdır. Gedəbəy rayon Yeni Azərbaycan Partiyasının sədri Nağıyev Rüstəm Vağıfoğlu həmçinin Yeni Azərbaycan Partiyasının sədridir. Həmçinin də məndən pul alan zaman icra hakimiyyətində mavin vəzifəsində işləyirdi. 16 min manat 2018-ci ildə 16 min manat pulumu alaraq mənə komersiya məqsədi ilə torpaq göstərərək ki, bu torpaq xərraca çıxarılıb ki, bu torpağı satsataq deyərək pulumu alıb geri qaytarmamışdı. 2019-cu ildə mən korrupsiya idarəsinə şikayət elədim. Əlimdə olan səs yazıları var. Rüstəm Nağıyev ilə bağlı, onun vasitəsilərinlə bağlı. Həmin səs yazılarıyla birlikdə korrupsiya idarəsinə şikayət etdim. Şikayət edən zaman korrupsiya idarəsində mənim izahatım alınarkən mən sual verdilər ki, nə əsasa görə etibar edib Rüstəm Nağıyev 16 min manat pulu vermişdiniz. Həmin vaxtı mənim izahatımda göstərdim ki, əvvəllər mənim ondan alış-verişim olubdu. Hansı ki, mənə 2 dənə xırda kvadratlı mağazin satmışdır. Birini 7 minə, birini 10 minə. Gedəbəy rayon prokurorluğuna araşdırılması üçün Gedəbəy rayon prokurorluğuna göndərildi. Gedəbəy rayon prokurorluğunda araşdırma zamanı Rüstəm Nağıyevin izahatları alınanda Rüstəm Nağıyev izahatlarında göstərmişdir ki, şəhərin mərkəzində əvvəllər mağazinlər yündəmsiz olduğuna görə köçürülərkən 46 mağazindən ikisi də Zaur Quliyevə aid olduğuna görə icra hakimiyyəti tərəfindən təmənnatsız olaraq hədiyyə verilmişdir. Həmçinin mənim 16 min manat pulumun alınması və o birini 7 minə, birini 10 minə satması mağazinlər dövlət büdcəsindən ayrılmış pul vəsaitindən tikilmiş yerlər olduğunu Gedəbəy rayon prokurorluğu bilərəkdən gizlətmişdir. Həmən cinayət işinin cinayəti başlamaq əvəzinə cinayət işinin üstünü örtbasdır edərək gizlətmişdir. Bax, əlimdə olan sübutlarım da budur. Deməli, 2 dənə mağazin mən satıbdır. Hansı ki, alqı satqı olubdur, Natar usta. Birini 1000 manata alqı satqı ediblər, birini 1500 manata. Gedəbəy rayonunda da mənim əbədiyən yoldaşım Quliyeva Bəstin əsib qızının adına heç bir yeri olmamışdır. Olmadığı halda sərəncamlar verilibdir. Gedəbəy icra hakimiyyəti tərəfindən. Biri 29 nömrəli ticarət köşkü, biri də 26 nömrəli ticarət köşkü. Bax, budur, sərəncamlar əlimdə var. Vətəndaşın sözlərinə görə, həmin şəxsin bundan əlavə ona hərrac vasitəsilə satmış olduğu 2 ədəd dükanın da dövlət mülkiyyətində olduğu məlum olub. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edərək məsələnin araşdırılmasını və ona dəyən ziyanın qarşılanmasını xahiş edir. Çəkilib deyil. Buna baxmayaraq, daşınmaz əmlakdan arayış aldım. Quliyeva Bəstin əsib qızının adına köşkün olub-olmadığı halda, yəni ki, bizim obyektimiz olub-olmadığını haqqında arayış aldım. Burada yazılır ki, verilir Quliyeva Bəstin əsib qızına ondan ötəri ki, onun adına Gedəbəy rayon inzibati ərazisi üzrə qeyri-yaşayış binası mövcudluğuna dair 15.02.2022 yıl tarixli 31.22.00.30.92 qeydiyyat nömrəli müraciətinə əsasən daşınmaz əmlakın dövlət reyestrində Quliyeva Bəstin əsib qızının adına Gedəbəy rayon inzibati ərazisi üzrə qeyri-yaşayış binası qeydiyyatə alınmamışdır. Deməli, əbədiyən mənim yoldaşım Quliyeva Bəstinin adına
şəhərin mərkəzində yer olmadığı halda dövlət büdcəsindən ayrılmış pul vəsaitinlə tikilmiş yerlərin ikisini mənim yoldaşım Quliyeva Bəsti Nəsib qızının adına güya yerlər olub, onun əvəzinə yerlər verilib. Hansı ki onun birini 7 minə satıblar, birini 10 minə satıblar. Bu onu təsdiq eləyir ki, Rüstəm Nağıyev vəsvəsindən sui-istifadə eləyərək həm dövlətimizi aldatmışdır, həm vətəndaşını aldatmışdır, həmçinin də dövlət başçısı çox hörmətli İlham Heydəroğlunu aldatmışdır. Buna da Gədəbəy rayon prokurorluğunda verilən qiymətlər bax budur. Xahiş edirəm mənim şikayətim nəzarətə götürülsün, bu cinayət əməlini mən sübut edirəm. Bunun haqqında cinayət işi başlanılsın, məni aldadaraq məndən aldığı 16 min manat pulumu geri qaytarsın, dövlətin büdcəsindən ayrılmış pul vəsaitindən tikilmiş yerləri qanunsuz olaraq mənə satdığına görə onun haqqında tədbir görülsün və mənə satdığı obyektlər də dövlətin hesabına geri qaytarılsın. 17 min manat birinə 7 min alıb, birinə də 10 min manat məndən pul alıb. Həmin pullar da geri qaytarılsın.